Bismillahirrahmanirrahim. Ya men ercuhu likulli xeyr ve amenu sehatahu inde kulli şer. Ya men yu'til kesire bil qalil. Ya men yu'ti men se'eleh. Ya men yu'ti bi mes'eleti iyyak. Ya men yu'ti men lem yes'eluh ve men lem ya'rifhu tehannunen minhu ve rahmeh. A'tini bi mes'eleti iyyake cemi'i hayrid dünya ve cemi'i hayril ahire. Vasrif anni bi mes'eleti iyyak cemi'a şerrid dünya ve şerril ahire. فإنه غير منقوص ما أعطيت وزدني من فضلك يا كريم يا ذا الجلال والإكرام يا ذا النعماء والجود يا ذا المن والتاول حرم şeybeti elen-nar. Amin. Amin. Amin ya Rabbel alemin. İnşallah tərcüməsini də edirəm. Tərcüməni də inşallah hər kəs bilsin. Çünki tərcümə olduğu zaman insanların qəlbində ruhiyyət tamam fərqli olur və mənəvi cəhətdən insan bütün bu dualara hazır olur. Ey bütün xeyir işlərdə ümid bəslədiyim, bütün şər işlərdə öz qəzəbindən özünə sığındığım, ey az müqabilində çox əta edən, ey istəklərə əta edən, ey istəyənlərə əta edən, ey ondan istəməyənlərə və onu tanımayanlara lütf və mərhəmət səbəbindən əta edən. Səndən bütün dünya və axirət işlərini, bütün dünya və axirət xeyrini istəyən bəndənə əta et. Səndən istədiyimə görə məndən bütün dünya və axirət şərrini tamamilə uzaqlaşdır. Həqiqətən sənin əta etdiyin, sənin verdiyin nöqsansızdır. Öz fəzl və kərəmindən əta etdiklərini bizlər üçün çoxalt. Ey cəlal və kərəm sahibi, ağ saçlarımı cəhənnəm atəşindən qoru. Amin, amin, amin ya Rabbel aləmin.